Hanımlar ve canavlar, hazır olun. Heyecanlı gece şovu başlıyor. Şovu takdim edin. Şovmen Ercan Resulo. Geceniz xeyir olsun, hörmətli ATV kanalını indi canlı izləyənlər. Geceniz xeyir olsun, bizi burada canlı izləyənlər. ATV-də El Canlı başladı dostlar. El Canlı gecənin tək marağı, El Canlı gözləyir üç qonağı. ATV yayılır səs sorağı, El Canlı başladı axşam çağı. Bura təkli məkan ATV. İlkin Abbasov'un rehberliği ettiği X-Trio grubu, solistlerimiz Serkan Aliyev ve Etibar Aliyev, eşk olsun size. Orhan Qarmondadır. Mehmet bugün tardadır. Qoy hamısını deyim de size bir adlarını eşidin. Sen demirəm hələ. Samir Naradadır. Mehdi Sintizatör de eşk olsun. Ama... Sən var ha, Megi. Megi, hamı səndən danışır. O mahnı var, deyil, sən deyirlər. Bax, oradan da elə sən deyirlər. Dünəndən deyirlər, ay, nə qədər vurur o. Deyir, onun nəcəb yerinə başqa adam gəlmir. Deyirəm, niyə? Təbii ki. Zarafat eləyirik. Sən hamı çox istəyir. Sən artıq məşhur olmuşsan da, ona görə biz biraz səndən çox danışdıq. Bugün alim də bizdən sağdadır. Alimə dönəndə... Həm, deməli, alimə dönəndə belə baxırdı. Belə, belə idi. Deyirəm ki, alim də buradadır, belə idi. Belə idi. Zəhmət olmasa bizim Əsmərlə əlaqəni indi təmin edin. Çünki biz alimlə danışırıq. Bugün nədən danışırıq? Verilişlərdən danışırıq. Ha. Bizim də verilişimizdə bilirsiniz, əvvəlində Əsmər xanım bugün elə bir yerdədir, adamların gür yerindədir. Özü də elə asan bir şey istəyirik ondan, elə asan tamaşaçılardan daha doğrusu, elə asan bir şey istəyirik. İnanıram ki, həmən tapıb gətirəcəklər. Amma alim verilişlərdən biraz danış. Verilişlər necə olur? İndi baxın, axşam şosudur, açıb oturmuşuq verilişi. Olandan olmazdan, kasıbın olandan. Mən nəsə deyirəm, ya gülməli olur, ya olmur, Elcan aparır, rubrikalar. Qonaqlar olur. Elə verilişlər olur ki, səhər saat 10-da başlayır veriliş. İstəyirlər, maraqlı eləyərlər, çox dəxilsiz eləyirlər. Səhər birinci baxsan ki, burada bir nəfər valikoz damar genişlənməsindən danışır. Hı-hı. Anidən aşıq namik durur, saç çalır. Keçirlər soğanın insan bədəninə faydası haqqında olan sujetə, qayıdırlar ki, Əli Mirəliyev hansısa müğənninin danlayır. Və bu informasiyaları yığır insan səhər saatlarında. Hələ biri də orada yağı doldurur, yeməyi qarışdırır səhər. Sən neynirsən də, biri də yemək pişirir. Bütün bu informasiyaları yığır adam səhər saat 10-da, gedir işə, indicə işdə orada. Ay, bu aşıq namik kimi. Və axırda da bunlar xatirə şəkli çəkdirirlər. Yəni, bu xatirə kimi nəyinə lazımdır? O valikoz həkimi, aşıq namik niyə oradadır? Yox, indi o da yığılır bir yerə, o da bir formatdır da, hə? O da bir formatdır. Hə, Allah xeyirlərin versin. Biz də nədənsə danışmalıyıq da indi. Hə, də bu, biz, alim də nədənsə danışmalıdır. İndi bu da bu kişinin formatıdır da. Hərə bir yol seçib özünə, bu kişi də bu yolu seçib özünə. Allah hamının balasını saxlasın. Sağ olun. Biz sizinkilər də onun içində. Əsmər xanımla əlaqə yarada bilirik və hal-hazırda Əsmər xanım indi bizə bir görüntüdə qoşulacaq. Və indi əşyanı da mən özüm də bilmirəm, bugün mənim də sürprizdir. Amma deyirlər, asan bir şeydir, narahat olma. Hər gün mən belə həyəcan keçirirdim, görək nə olacaq. Sizə də maraqlıdır.
Əsmər salam. Eycan necəsən? Necəyəm? Bax. Salam. Yaxşıyam. Görürsüz məni? Əlasan. Sağ olun. Siz də gözəlsiniz. Bəli, mən səni izləyirəm. Yəni hansı parkdır bura? Haradır? Bəli. Məncə arxa fondan təxmin də olsa insanlar bildi hansı tərəfdəyəm. Malakan bağındayam. Aha. Alın zəhmət olmasa göstər. Aha. Tam Malakan bağının Rus Dram Teatrının yaxınlığı. Hə, mərkəzindəsən. Rus Dram Teatrının yaxınlığındasan. Hansı əşyanı istəyirik? Bu gün mən də bilmirəm. Hansı əşyanı gətirsələr sənə birinci. Eycan, məncə sənə də heç gözləmədim bir şey olacaq. Aha. Nədir? Sürpriz olacaq. Heç vaxt dəbdən düşməyən, hər zaman öz aktuallığını qoruyan və hər kəsin büdcəsinə uyğun qaloş olacaq. Qaloş? Qaloşu belə, qaloşu belə gözəl. Bəli, xüsusi təqdim etməsəm olmazdı. Qaloşu belə gözəl təqdim eləyən hələ mən görməmişdim. Əsmər, çox sağ ol bu xüsusi təqdimata görə. Deməli, əziz tamaşaçılar, bax, ekranda gördüyünüz o qaloşları kim birinci aparıb Əsmərə təhvil versə, Malakan bağında dayanıb, hal-hazırda gözləyir. Operatorlarımız da oradadır, sürücü də oradadır, mühafizə də var orada. Kim birinci aparıb təhvil versə, hədiyəni də göstər zəhmət olmasa, orada böyük bir hədiyə var, onu bəlkə qazanacaq. Bəlkə də qəribə gələcək ki, şəhərin mərkəzində qaloşu kim gətirəcək? Hı. Amma mən yenə də ümidliyəm. Hədiyəmiz də kiçik bağlama olmanı baxmayaraq qiyməti əladır ya. Aha. Kiçik, kiçik bağlama. Əsmər, çox təşəkkür edirəm. Bəli. Bizə tez-tez məlumat ver, əgər mütləq kimsə birinci gəlsə bizə məlumat ver. Mütləq qoşulaq efirə. Çox təşəkkür edirik sənə. Başdan. Əsməri alqışlayaq. Başın var olsun. Deməli 055-214-0106 bizim qaynar WhatsApp ünvanımızdır. Nə istəsəniz ora fikirlərinizi yaza bilərsiniz və bir də kəşfət üçün günlərdir artıq dedim, artıq belə deyək, məlumat bazası çoxdur. Yəqin ki, növbəti həftələrdən o kəşfət istedadlarını da sizə təqdim edəcəyik. Bir də xüsusi bir məqamı qeyd edeyim dostlar. İfa ilə müğənniliklə bağlı çox yazırsınız ora. Vallahi o yenə də deyirəm, o da bir sənətdir və vacib bir sənətdir. Amma qeyri-adi istedad kimi görmür. Yəni adi belə ifaçı, adi belə mahnı oxursun və yazırsın. Mən ora mütləq gəlim. Ona görə deyirəm ki, daha qeyri-adi istedadlar və kəşfətə düşəcəyinizə əminsizsə bizə yazın, göndərin. 055-214-0106 ünvanımıza. Instagram ünvanımız El Altan Xətcanlıdır. TikTok səhifəmiz də eyni adladır. El Altan Xətcanlı. Bir də bu yaxın bayaq bir gözəl video paylaşdıq sizin üçün iş prosesindən. İndi isə yəqin ki, artıq biz qonaqlarımızı təqdim etməliyik, düzdür? Bugün anonslarımızı da gördünüz. Artıq dünən gecədən anonslarımız efirdə idi. Bizim həmişə maraqlı qonaqlarımız olur və siz belə onları çox görmürsünüz efirdə ekranda. Görürsünüz, amma çox görmürsünüz. Yəni, mütəmadi verilişlərin qonaqları deyil. Çox məşhur futbolçumuz var idi bizim. Azərbaycan Milli Yığma Komandasının ulduzu. Eyni zamanda bizim bilirsiniz, futbolçularımız çoxdur, amma futbol ulduzlarımız azdır. Eyni zamanda millinin kapitanı da olub həmin şəxs. Müdafiəmizin dayağı idi. Daha gedişatda daha ətraflı məlumatlar verəcəm. Alqışlarla Mahir Şükürovu dəvət edirəm. Sağ ol. Mahir Şükürovun azarkeşi bax elə o yaşda olmalıdır. Necəsiniz əzim? Sağ ol. Mübarək verişinizdə xeyir olsun. Təşəkkür edirəm. Buradan bax sizin o çox saylı tamaşaçılarınız indi sizi görürlər. Sizi belə çox da danışan görməyiblər, həmişə oynayan görüblər. Nə sözünüz var onlara? Bir gecə vaxtı bir salamlaşın, yatmayıb sizə baxırlar indi. Xoş gəlmişsiniz, çox sağ olun ki, gecənin bu vaxtınızı ayırıb gəlmişsiniz verilişə. Təşəkkür edirəm, iyi ki varsınız. İyi ki varsınız, yaxşı deyirəm. Təsbihləriniz də mübarəkdir. Var alqışlarla. Şamanım, nə görə? Var alqışlarla. Harada rahat orada əyləşin. Sizə bir şey deyim. Var çox pozitiv adamdır. Bugün xeyli deyib güləcəyik burada. Elə siz də deyib güləcəksiniz. Və bugün daha bir qonağımız var. Deməli, bugün
üçüncü dəfə də ATV kanalında görəcəksiniz. Üzərliyi oradan hazırla, sən Allah gözləyir qıza. Dünəndən artıq bir proqramda da görürlər qıza gözlər. Ona görə üzərliyi sizə daldırmışam əməli başlı ki, burada gəlsin, gözləyməsin ona. ATV kanalının baş həkimi deyirəm mən. Amma bizim həqiqətən ulduzumuz, mənim yaxın dostum, gözəl xanım. Hamının sevimlisi, çox gözəl aparıcı, bir çox gözəl ifadələr səsləndirə bilərəm. İlhamə xanım, Bədəlova, Elcanlıdadır dostlar. Gəlin, hardadır? Buradasınız, gəlin, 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 xoş gəlmişsiniz. Ne diyorsan, hadi. Salam, akşamınız xeyr olsun. Niye İlham diye kışkırmadınız? Bir yerde sinkron geçti. İlham! Necəsiniz? Yaxşı. Ne geçen görmüyorsunuz? Teşekkür ederim. Üçüncü defa salamlaşın bugün gece vakti da siz tamaşaçılarınızla sonra eləşin. ATV'de. Ben burada yaşayıram artık. Tamaşaçılar arasında tanışlar var. Hoş gördüğü her birinizi. İller öncesinde benim pavilyonumda da var idiler. Bəli. Onlar da burada yaşayırlar. Onlar da burada kalırlar. Gördüm buranın sakinleridir. Bəli. Hamı buranın sakinleridir. Nüfuzumuz bol olsun, geniş olsun. Ne güzel. Teşekkür ederim. Hoş gördük. Üzerliği yandırmışsan. Sen Allah onu yandır. İlhamı alkışlarla eləşsin. Bugün görürsem sənə üzerliği yandıracağım. Gözləyməsin. Üzərik demişəm, ocaq qalır orada əməli başdır. Və indi, hə yox, qoy tam hazırlasın ki, çox adam baxır da, biz indi gecə şovusu yox, özdə bütün nəzərlər bizim üstümüzdədir ki, görək gecə nə baş verəcək. Hə, Allah sizi də qorusun, sağ olun ki, gəlirsiniz burada, hər gün bizimlə bərabər canlı əyləşirsiniz, biz də sizdən vallaq, həm zövq alırıq, həm feyz alırıq. Necə deyərlər, bir enerji ötürürük də bir-birimizə. Həm siz bizə, həm biz sizə. Və indi çox danışmayım, susmaq qızıldır, mahnı oxumaq isə brilliantdır. Və ona görə bizim ulduz müğənnimiz bugünün əsas ulduzudur. Çünki o bugün buradadır və siz bilirsiniz mən kimlə danışıram. Elnarə Xəlilova, bəli, Elnarə Xəlilovadan danışıram.
ama. Gedirdim ve yarı yolda fikrimi değiştirdim. Görsen. İndi. İndi git. Görüm nece gedirsen. Buyur hiç yere gitmem. Fikrimi değişmişim. Alkışlarla Elnare Hanım. Eyleşin. Çok sağ olun. Siz olmasanız ben neyin yerim? El canlı gecenin tek marağı, el canlı gözleyir üç konağı, ATV yayılır ses sorağı, el canlı başlar akşam çağı, buna fekli mekan ATV. Bizi marakadan yoktu yoktu çatan ATV, yine de ATV. El canlı gecenin tek marağı. ATV'de el canlı. İkinci hissəsində dostlar, indi qonaqlarımız haqqında geniş özət təqdim edirəm sizə. Mahir Şükürovdan başlayıram. Mahir Şükürov Rusiyanın Anji klubu. Türkiyənin Qarşıqaya, Antalya spor klublarında oynayıb. Neftçinin və milli komandanın kapitanıdır. Ayda nə qədər maaş alırdı? 800 min dollar. Futbolçular da elə olur. O qədər. Görürsünüz? El olmasa da belədir. Yandı, yandı. Nə belə sözlər oldu üzərində? Yandıraq birində. Üzərin özünə gözlər. Elnarə xanım, siz müğənni kimi tanıyırsınız? Təbii ki müğənnidir. Eyni zamanda həm də maaş demir. O orada nə qədər? Deyimdən olar. Həm də deyimdə nə qədər maaş alıram? Xahiş edirəm. Deyin, deyin. 1250 manat. 1250 manat Elnarə xanım maaş alır. Təmiz 1200. İlhamə xanım, 3 verilişə nə qədər alırsınız? 2 də olur. Verilişsiz, atsız da yəni. Mən maaş almırsınız. Siz maaş almırsınız. Faizdir. Tapdığınız sponsorlardan. Yox, mən production olaraq fəaliyyət göstərirəm. Siz production olaraq fəaliyyət. Aydındır. Deməli, həm də bir dənə belə sualımız var. Qoy elə o sualı sizə deyim, Elnarə xanım. Bu haradaydı suallar? Hə, buradaydı. Deyir ki, yoldaşınız zabitdir. Bir neçə bundan qabaq siz də kapitan hərbi rütbəsi almışsınız da. İndi evdə komandir kimdir? Yoldaşım polkovnikdir. Polkovnik, hə? Özü də mayor ola, mən qoyan bu verilişi burada gedəm. Elcan. Bax, bu planşeti də verəm ilkinə, çıxam gedəm. Üst-üstə qoysalar general olur polunu. Atışındır. Yox, açığı yəni, elə iddia olmayıb heç vaxt bizdə, nə onda, nə məndə. Siz bilirsiniz, biz televiziya işçiləriyik, yəni İlhamə də bilir, yəni kim də bilməsə, televiziya işçiləri hər kəs bilir ki, yəni uzun illər boyu hər ikimiz çiyin-çiyinə televiziyalarda, bir neçə televiziyalarda çalışmışıq və onun məhz hərbi vətənpərvərlik mövzusunda bir sıra silsilə, layihələri, verilişləri, hər şey vətən üçün, ant yerimiz vətən, vətən sağ olsun, yəni say-say bitməz olub. Yəni o zamanlardan bəri, əgər o istəsəydi, mən də o layihələrdə iştirakçı qismində hər zaman yer almışam, həmçinin aparıcı qismində də. Və aylarla kazarmalarda yatmışam, aylarla əsgər yeməyi yemişəm. Bir evdə gəl kazarma kimi düzəltmişsiniz. Valla da, hə. Yəni... O 2004-dən danışıram, ha, mən sizə. İndi 2023-dür. Az qala 20 il eləyəcək. Bir il qalıb da. Siz gəlib bir dənə də bunu danışaraq. Bizim elə bir iddiamız olsaydı, elə o vaxtdan biz qulluq eləməyə başlasaydıq, indi pensiyaya çıxmalıydıq. İndi Allah bilir haralardaydı. 1200 manat deyildi. Hə, indi bəlkə 2200 manat idi. İndi sözüm onda yox. Qismət. Qəribə bir, yəni mən də ağlıma gətirə, yatıb yuxuma gətirə bilməzdim ki, mən haçan səhərim üçün olaram. Yox, adam var, heç o da yoxdur. Necə, hə də, yəni, hə, şükür Allaha, çox şükür, ay Allah, şükür. Kiməsə dəyidir. Təşəkkür edirəm. Deməli, Mahir Şükürov üçün belə bir sualımız var. Roberto Carlos'la komanda yoldaşı olmuş Anjidə. Roberto Carlos, o bildiyimiz balaca buydu. Vax var idi sağ tərəfində Roberto Carlos, indi İlhamə Bədalova. Bu həyat çox qəribədir ümumiyyətlə. Niyə narəndə? Futbolçu futbolçudan asıldı. Yox, təbii ki. Birdən belə bu şovun içində. Deməli, təki mən olum elə. Barəsində sualımız belədir. Bu futbola başladığım dövrlər, məşqdən çıxıb o peraşki yiyəndə fikirləşirdin ki, nə vaxtsa Roberto Carlos'a qışqırasan ki, ay yetim pasla oynad.
da. Futbolçular piraşki yiyir ki. Bəli, yemişim. Niye yemir ki? Ne bileyim, məli gör, olmaz. Bizim senaristler adamın üzündən bilirlər, o ne yiyib uşağı. 20 yanvarda yemiş ya, piraşki. Məşqə gedirəm. Fikirləşmirdin ki, Roberto Carlos. Yardım fikirləşir. Mənim yadıma gəlmir, axıncı da vaxtam piraşki yemişim. Roberto Carlos'un özü de piraşki yiyib. Deməli, bir maraqlı əhvalatlar mənimlə bağlı deyim sizə. Deməli, Rusiya ilə Moskvadakı oyunda hesab açılmamışdı. Roman Pavlyuchenko var idi, tanırsınız. Mahir Şükürovun ayağını tapdalayıb, dönüb üzr də istəməyib. Adam da istəməyib. Mahir də cümbə onun üstünə qışqırıb ki, şeydir, nə özü dartırsan, hə? Tottenham'da ehtiyatda oturursan da, Pavlyuchenko. O da Roman da əsəbi qayıb ki, sən harada oynayırsan, Mahirə. Qayıb ki, Inter'də. O da utanıb, indi deyib, bağışla qardaş, sakitcə çıxıb gedib. Amma bilmirdilər ki, bilirsiniz, Mahir hansı Inter'də oynayırdı. Sonradan Şamax oldu. Birinci Şafas ligadan sahibi. Adı dəyişdi, düşdü. Bakın Inter'idir. İtalyan Inter'idirəm mən. Hə, o elə bildi İtalyan Inter'ində oynayırsın. Belə də ancaq mən danışam. Elə vaxt olanda siz də danışın. İlhamə xanım, sizə də bir sual verim. Sonra bir sujetimiz var, onu təqdim edəcəm. Deməli, xəstədə aorta qövsünün iki hissəsi arasındakı əlaqənin tamamilə itməsi, həmçinin bikuspidal, aortal klapan, mitral klapan anomaliyaları, turuncus və arteriosus və subaortal stentoz müşahidə edildikdə qan damar sisteminin normallaşdırılması üçün hansı ilkin tədbirlər görülməlidir? Elcan o verişi aparsa 100% reyting olacaq, baxacaqlar, deyim sənə. Tibbi terminləri düzgün oxumadım. Bir də oxuyuram sualı sizin üçün, diqqətdən qulaq asın. Xəstədə aorta qövsünün iki hissəsi arasındakı əlaqənin tamamilə itməsi, həmçinin bikuspidal aortal klapan, başa düşdü saradı, mitral klapan anomaliyaları, turuncus, arteriosus və subaortal stentoz müşahidə edildikdə qan damar sisteminin normallaşdırılması üçün hansı ilkin tədbirlər görülməlidir? Cərrahi əməliyyat. Cərrahi əməliyyat. Məncə süni nəfəs verilə bilər. Yox. Daralmadan stenozdan gedir. Siz məsləhətləşin vaxtımız var elə. Hə, bir də onu dəqiqləşdirin, doğrudan nə eləyəcək, çünki xəstə özü yazır. Cərrahlara ver. Mənə niyə verirsən o sualı? Xəstə özü yazır bu sualı, sizdən cavab gözləyir. Yox, tək deməli, sağ qalsın o xəstə. Gəlib artıq qalış. Aha. Deməli, dostlar, biz proqramın əvvəlində tapqətirə elan eləmişdik. Bilirsiniz, qaloş istəmişdik, qara qaloş. Əsmər bizim əməkdaşımız, belə deyək, şəhərin tam mərkəzindədir. Malakan bağının yanında, fontanın qabağında oturub gözləyirdi. İndi gəlib ora adam. Əsmər, salam, bir də. Eycan, bir daha salam. Bu, dörd gözlə gözlədiyim qaloş nəhayət ki, gəlib çatdı. Dörd gözlə də ATV maşını ilə getməm, sən? Hə? Hə, itirdi Əsməri. Hə, bildim, gəlib çatıb. Kimdir, adamı göstərim bizə. Və inanmırdım ki, şəhərin mərkəzində qaloşu belə tez gətirərlər. Qaloş elə şəhərin mərkəzində olur, darda olur. Bir şey deyim. Qaloş canlı olsaydı, yəni ağına gəlməzdi ki, şəhərin mərkəzində bu qədər məşhur olacaq. Aha. Adam gəlməyib, ne deyəsən? Can, iştirakçını təqdim edeyim. Hə, mütləq, mütləq. Yox, yox, gəlib artıq. Aha, buyur, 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 görə göstər bizə. Gəlir zəhmət olsa xanım. Hə, xanım gətirib hətta qaloşu. Bəli, ilk dəfə deyək xanım iştirakçı gəldim, mən çox sevinirəm. Qaloşu göstər, ne bizə qaloşu? Zəhmət olsa qaloşu. Canlı deyə, indi oradadır. Hadisə yerində işləyir Əsmər. Xanım, bahalı qaloşdur bu? Yox, hələ qaloşdur. Qaloşdur da, bahalı qaloşdur. Adınızı niyə Zəhmət? Adım Sevildi. Verilişi gördüm, burada qaloş bizdə də vardı, mən də getirdim, gəldim. Harada qalırsınız, Sevil xanım? Heç düşünürdünüz ki, bu qaloş alanda belə bir hədiyə qazanacaqsınız? Yox, düşünmürdüm. İlk dəfədir belə şey görürəm. Çox sağ olun. Harada qalırsınız? Əsmər xanımdan qaloş özdə təmiz qaloşdur ya. Ay Allah, təmiz əlaqəmiz. Hansı tərəfdə qalırsınız siz? Biz şəhərin bu biri tərəfində, Nizami metrosu tərəfdə. Hə, maşallah. Yaxında qalırlar, yəni elə də çox uzaqda deyil. Təbrik edirik, hədiyəsini təqdim edin xanımın. Təbrik edir sizi. Yaydı da, görürsünüz, yaydı. Elcan. Haycan. Elcan, mən buradan modelyələrə səslənirəm ki, bu qaloş məsələsini gündəmə gətirsinlər. Mütləq. Modelyər qonaqlarımız var, indi gündəm məsələsini... Sağ olun, xanım. Əsmər, birlikdə sizə sağ ol deyirik. Sağ olun, biz də təşəkkür edirik. Çox sağ olun ki, şəhərin mərkəzində, bax belə, hədiyəmizi də gəldilər, bizdən apardılar.
Mən sizə bir şey deyim. Görürsünüz, müxtəlif nöqtələrdə olur. Əsmər dünən Bayıldaydı, məsələn, keçən həftə Maşlağada oldu, sonra Bakıxanov qəsəbəsində, müxtəlif ərazi. Bilirsiniz, niyə bunu göstərmək istəyirəm? Hər yerdə bizə baxırlar. İstəyirsiniz, siz sabah gəlin bir ünvanı burada deyin. Əsmər geçsin ora, orada da inansız bizim proqrama baxırlar və mütləq gələcəklər, hər yerə götürəcəklər. Və burada heç nə qurma filan eləmirik. Ehtiyac da yoxdur qurmaya. Mən istəyirəm hədiyələrim özümə qalsın, o da aparır dağıdır hədiyələr. Neyim? Sağ olun. Yalandan eləməyin, nə olar yalandan eləməyin. Bəsdir, bəsdir. Deməli, bizim şov xəbərimiz var. Şov xəbər bilirsiniz, hər gün təqdim edirik. Elnarə xanımla maraqlı bir süjet hazırlayıblar sizlə bağlı. Hə, mən indi istəyirəm o süjet monitorlara gəlsin. Siz də Elcanlıda izləyin o süjeti, sonra ondan da biraz danışacaq. Hazırsa, zəhmət olmasa təqdim edin. Baxaq ona, sonra o süjet ətrafında maraqlı sözümüz, söhbətimiz olacaq. Elcanlı davam edir. Vaxtı ikən W3 qrupunda bir yerdə oxuyub. Can bir qəlbdə olan Elnarə və Natavanın arasında nə baş verdi? İki xanım sənətçini uzun zamandır yan-yana gəlməməsi gözümüzdən qaçmadı. Olmaya illər öncə bir səhnəni, bir mahnını paylaşan Natavan Həbibi və Elnarə Xəlilovanın arasından qara pişik keçdi. Sualımıza cavab tapmaq üçün üzümüzü tutduq Elnarəyə. O da sağ olsun, eləmədi tənbəllik, açdı sandığı, tökdü pambığı. Biz ondan Natavanı xəbər aldıq, o isə başladı həmkarından giley güzar etməyə. Yaxırırsa belə yanılmasın, belə 3 il olar. Hətta iş o yerə çatıb ki, ifaçı xanım həmkarının nömrəsini artıq telefonunda da saxlamır. Nömrələri məndə yoxdur. Yalan nə deyim, yəni son 10 ildə də yadıma gəlmir ki, mən onlarla şəxsidə danışımdır. Yoxdur, yox. Yalan nə deyim. Məndə şəxsi WhatsApp nömrələri olan, mənim sevdiyim, çox sevdiyim, çox dərin hörmət bəslədiyim ulduzlarımız var. İş bununla da bitmir. Sən demə, Natavan toyuna Elnarəni dəvət etməyib. Səbəbi isə heç kimə bəlli deyil. Mən toyunda iştirak eləməmişdim, çünki mənə dəvət eləməmişdi. Amma mən dəvət eləmişdim. Mən toyuma dəvət eləmişdim. Bəs görəsən, ikilinin arasından soyuq küləklərə əstirən nədir? Hansı səbəb onları bir-birinə doğmaykən yad edib? Sən demə, açılışını etdiyi bir məkana Elnarə sevimli həmkarını qonaq çağırdığı halda gözləmədiyi münasibətlə qarşılaşıb. Mərkəzi açanda da mən müsahibə verib onları dəvət eləmişdim. Natavan həmən cavab verdi, dedi ki, bilirsən nə var Elnarə? Şərikli şey olmaz. Nədir dayalar? Şərikli iş olmaz dedi, şərikli nəsə biznes olmaz, nəsə belə yadıma gəlir, nəsə belə bir şey demişdi. Başa düşmədi ki, mən onu şərikliyə dəvət eləmirəm, qonaq çağırıram. Natavanın bu davranışı da onun ürəyini sındırıb. Biz ayrı-ayrı dünyanın adamları. Biz ayrı-ayrı dünyaların adamı. Yoxdur artıq sənə inamam. Tamamilə ayrı-ayrı, tamamilə. Tərzlərimiz uyğun gəlmir bir-birinə və üst-üstə düşmür. Hər zaman olduğu kimi yenə cəsarətli danışdı. Biz sual verdik, o isə cavabsız qoymadı. Bəs görəsən, Natavan Həbibi necə? O da mı Elnarə kimi cəsarətli olub, kameramız qarşısına keçib suallarımıza cavab verəcək? Yoxsa nə isə? Bunu artıq zaman göstərəcək. İnanıram, məni eşitdir. Hal-hazırda onların arasından keçən qara pişik studiyamızdadır, zəhmət olmasa pişiyi gətirin. Buyurun, sözü sizə veririk. Təbii ki, zarafat edirəm. Bu süjet idi, siz idiniz də orada danışan. Tamamilə doğru. Bu barədə danışmaq istəyirsiniz, yoxsa vaxtımızı almaq istəmirsiniz? Yox, bir mənalı olaraq onu demək istəyirəm ki, bizi izləyən, yəni uzun illərdir bizi efirdə izləyən tamaşaçılarımız var, əlbəttə ki.
Ve bugüne kadar bu belə olub, indi de bu belədir. Bundan elə bilirəm, 20 yıl sonra da bu belə qalacaq, belə olarak qalacaq. Məni görən Natavanla Röyanı hatırlayacak. Orada mən əslində Röya haqqında da danışmışam. Yəni qızlar, hər ikisi haqqında danışıram. Röyanı görən Natavanla Elnarəni hatırlayacak. Ve Natavanı görən Elnarəni Röyanı hatırlayacak. Ya bu bir mənalıdır. Natavanı görən Aygünü hatırlayır. Ola bilər. Artık mən bununla barışmışam. Ve olub ki bir neçə dəfə, yəni bu bilirsiniz, ya gerek sən jurnalistin sualını cevapsız koymalısan. Bildiğin yəni ignora koymalısan da adamı. Ya, deməlisən ki, çobut deməlisən ki, mən bu suala cevap vermək istəmirəm. Bir neçə dəfə demişəm, mən də demişəm, qızlar da deyib. Yəni mən onun şahidi olmuşam. O da bir uzun müddətdə davam eləyəndən sonra yaxşı görsənmir, yaxşı səslənmir. İnsanlar şək şübhəyə düşürlər. Elə bilirlər ki, bizim həqiqətən də aramızda bir sanki bir soyuq müharibə var. Belə bir nəsə bir husumət var. Yox. Allah şahidim olsun ki, göydə Allah, yəni şahidim olsun ki, yoxdur. Yəni ümumiyyətlə münasibət yoxdur. Yəni pis heç nə yoxdur. Ama yaxşı da yoxdur. Yaxşı da yoxdur. Yəni və mənə həmişə sual verəndə qızları mənə soruşanda dediyim kimi təkrarçılıq olmasın. Bir neçə dəfə mən qaçandan sonra suala cavabdan qaçandan sonra fikirləşirəm ki tamaşaçı elə biləcək ki mənim həqiqətən də onlara qarşı kinim var, belə küdurətim var, bəlkən bir ürəyimdə bir kibirim var. Mən onların haqqında ümumiyyətlə danışmaq istəmirəm amma halbuki elə deyil. Yəni, Allah şahidim olsun ki elə deyil. Və məcbur artıq bir neçə dəfədən sonra, bir 3-4 dəfədən sonra hansısa dəfələrdə mən başlayıram danışmağa. Jurnalist də konkret suallar verir də. Deyir ki, aç telefonu baxım görüm axırıncı dəfə WhatsApp-a haçan yazmışam. Yazmamışam axı. 10 ildir yoxdursa telefon məndə mən hara yaza bilərəm? Düzdür? Yəni mən yalan necə danışım? Yalanın adətində nömrələri yazmamaq. Hə, düzdür. Mən çox qurtdu insanam. Danışarsan da nə olur? Bir gün Instagramda yazırsınız bir-birinizə, hə? Hə, yəni demək odur ki, əslində dostluq eləyən. Yəni İlhamənin də öz xatirələri var mənim haqqımda da. Mən bəli qurtduluğum haqqında danışacağam. Bir nömrəmizi xahiş eləmişəm ki danışsın. Kimdə danışaq? Sonra dedir mənim nömrəmdə heç kəs yox. Oradan qurtdusuz. Belə bir çıxmasın demək, yəni normaldır da. Paxıldır. Niyə də yox? Niyə də yox? Yəni elə yer var ki, insanı o həddə çatdırırlar. Yəni mənim kimi adamı... Mən nə eləmişdim sənə? Sən demirəm, sən demirəm. Mənim günahım. Müalicəsi varsa niyə kömək eləmirsiniz? Yoxdur. Parazitlərə qarşı nəyi var, ay qız? Yoxdur, müalicəsi anadan gəlmə, qüsurdur. Gəl bu məsələni burada bağlayaq. Bitirək bu məsələni bir alqışlarla. Bir sözlə, xahiş edirəm, onlar mən fikrimi tamamlayayım. Qısa deyin onu. Yəqin ki, indi bu sürətdən sonra, bu efirdən sonra, hələ bir uzun müddət, bir aylarla manşetlərə çıxacaq, yəni məhz Natavanla Elnarənin arasından nə keçdi? Qara kişiydi də studiyamızdadır. Hə, çox xahiş edirəm, yəni indi də siz elədiniz, heç olmaması barı siz eləməyin, yəni saytda işləyənlər, müxbirlər, yazanlar. Yəni, dartıb uzatmayın, yəni, qaşıyıb qan çıxatmayın. Siz özünüz uzatırsınız, mən deyirəm bağlayaq, siz amma bağlamırsınız. Hə. Hə, yaxşı bir zaman düzələm. Həqiqətən, sizə bir axsaqqal məsləhəti lazımdır ki, siz yaxşı bir zaman düzələmirsiniz. Doğrudan da düzələm. Bu məsələləri bağlayaq. Mən biraz bu şov biznes məsələsindən uzaqam. Ona çağırıram ki, barışsınlar bu vəziyyətlə. Ki, həqiqətən də, deyirəm də, artıq bu biz qaçırılmazdı da. Yəni, bu 20 ildir belədir. Bundan sonra 20 ildir belə olacaq ki, yəni məni görən onları xatırlayacaq və əksinə. Küsülü qalmaq doğru bir şey deyilsin. Küsülü deyiləm, Allah həyatda heç kəslə küsürlüyüm yoxdur. Yəni ki, heç bir Azərbaycanlı ilə mənim heç bir problemim ola bilməz. Bir dənə mahnı yazaram, üçünüz bir yerdə oxuyarsınız, barışarsınız, sən Allah, eləməyin belə şeylə. Mən küsür zad eləməmişəm, inanıram ki, onlar da... Heç kim küsür sizdən, hər şey yaxşıdır. Narahat olmayın. Nədən danışırdım, o yadımdan çıxdı. Hə, deməli... Harasıdır, hələ deyən, hələ mən sənin çox şeylər yadından çıxardacağım. Hə, yox, indi mən istəmirəm bu məsələnin üstündə qalım. Əslində, bir başqa şeydən də danışmaq istəyirdim. Nəsə, keçdim onun üstündən də. Danışmıram, sonra deyərəm sizə. Niyə ki, indidir? Yox, yox, demirəm. Demirəm. De gəlsin. Yox, yox, deməyəcəm. İlhamə xanım, sizlə danışıram. Mən İlhamə xanımla hal-hazırda danışmıram. Deməli... Biz indi bir xəbər mətni hazırlamışıq sizin üçün. Çünki siz
peşəkarsınız, peşəkarlığınız şübhəmiz yoxdur. Siz həkim proqramı, idman proqramı hətta apara bilərsiniz, hətta şov proqram. İndi biz sizi xəbərdə sınayacaq. Buradan ATV xəbərin əməkdaşlarına səslənirəm, bizi izləyin və nəzərə alın, xahiş edirəm. Zəhmət olmasa gətirin mətni bura. Mətni gətirin bura. Hamısı fağıllıqdandır. Mətni gözdən keçir. Vaxt gələcək xəbərləri də aparacağım. Bəli, vaxt elə indidir. Aparıcı yoxdur sən Allah. Aparıcı yoxdur. Üç dənə verişi birdən nə vermişsiniz ki, bu qızı aparmağa? Bax, aparıcı qəhətdir sən Allah. Gördün, düz dünya aparıcıdır. Doğrudan El canlıda xəbər vaxtıdır. Hazır, hazırsınız. Nə yazmışsınız ki bura? Ciddi-ciddi oxuyun. Bir dənə dududuk ver, xəbərin dududukunu ver. Başlayın, xəbərlər buyurun. Bunu kim yazıbsa redaktə eləmək lazımdır. Bölgələrdən birində baş verən qəribə hadisə günlərdir sosial şəbəkələrdə müzakirə mövzusudur. Hadisə nəinki rayon sakinlərinin, hətta paytaxt əhlinin də diqqət mərkəzindədir, güldürmə məni. Belə ki, kənd sakini yola gedərkən qonşusunun ulağı ona hücum edib. Uzun qulaq zərər çəkəndi yerə yıxıb, əvvəlcə qoluna xəsarət yetirib, sonra sol qulağını dişləyib. Təcili xəstəxanaya çatdırılan kənd sakininə zərdab və quduzluğa qarşı peyvənd vurulub. Mövzu ilə bağlı danışan Baytar bildirib ki, ev heyvanları ilə yanaşı bəzən təsərrüfat heyvanlarında da quduzluq olur. Bu baxımdan hücum edən eşşəyin quduz olma ehtimalı var. Baytar qeyd edib ki, əgər sakinlər heyvanların bu cür hallar müşahidə edərsə heyvanlarında, yaxud bundan şübhələnərsə, dərhal yaşadığı rayonun Baytarlıq İdarəsinin əməkdaşlarını çağırmalı, vəziyyəti dəqiqləşdirməlidir. İlk dəfə idi oxudum, amma maraqlı xəbər idi. Yaxşı idi. Nəyi redakt eləmək lazım idi burada? Nəinki, birinci bu sataşdı gözümə. Nəinki də y yazıblar. Hə, səhvlər var. Bilməmişdik. İndi də aparıcılar bir-birinə, redaktorlar da bir-birinə. Qutar neysən Allahı? Gördü elə bir-birinizlə nətər. Nəysə, Mahir bundan sonra ancaq sənlə. Bir dənə reklama keçim, qaydım. Ancaq sənlə. ATV-də reklamlar düşür. Reklam növbə çatdı. Rahatlayın yerinizi. Reklamda bir həyatdır. Kəsin balla sözünüzü. Reklama növbə çatdı. Rahatlayın yerinizi. Reklamda bir həyatdır. Reklam, reklam, reklam. Mahnıların sözləri tam dəyişər. İfaçının ürəyinə xal düşər. Yoxdur bu mahnı yatay, bu da bizdən sizə pay. Biz başladıq səndə say. 1, 2, 3 Lay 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 Elcanlı üçüncü hissəsində dostlar, niyə bu mahnı ilə başladıq? Çünki həmən keçirik, elə söz yoxdur ha. İndi Elnarə xanım, danışmaqdan çox işə keçmək vaxtıdır. Zəhmət olmasa alqışlar Elnarə xanım mərkəzə dəvət edirik. Meydanın mərkəzində bunu da zəhmət olmasa təqdim edək. Deməli, Elnarə xanımın bir gözəl mahnısı var. Yox, yox, burada verəcəm mən sizə mikrofon. Deməli, Elnarə xanım bir gözəl mahnısı var. Məhəbbət payım, yəqin ki, bilirsiniz. Tanrıdan budurmu məhəbbət payım. İndi o mahnının sözlərini biz dəyişmişik. Bir mikrofon təqdim edin mənə. Aha. Bir ay. Babudur. Oxumaq üçün mikrofon. Səsi yaxşıdır. Exosu falan yerindədir. Exo ver, exo. Sarıq deyirəm, yaxşıdır. Exo verin. İndi zəhmət olmasa mahnının musiqisini təqdim edin. Görün, məhəbbət payım mahnısı olur məhəbbət dayım.
Bu mahnı 2 dəqiqə çox bəsdir. Amma bir şey deyim sizə. Çox qəribə bir bayaq o mikrofonu verəcəm. Alim o mikrofonu verəcəm Tomuz. Onu verin mən oxuyuram, toylarım olur. Bu dəqiq eşidilir. Eşidirsiniz məni? Hə, eşidir, hamı eşidir sizi. Hə. Demək, bu mahnının 20 yaşı var da. 20 yaşı var. Aha. Az qala 20 yaşı olacaq. Və son 20 ildə, yəni efirlərdə heç kəs üçün sir deyil. Biz həmişə fonoqram ifa eləyirik. Və tədbirlərdə də çox vaxtı belə olur. Çünki səs olur, küy olur. Bir də görsən, kommutasiyanı düzəl. Yəni, son 10 ildə yadıma gəlmir ki, mən bu mahnını canlı, yəni, yəni konsert rejimində oxuyum da. Bugün mən bura gələndə... Bu mahnının minusunu telegramımda maşına kolonkalara birləşdirdim. Məhz bu mahnına mənim repertuarımda 300 3 bilməyərəkdən Allah and olsun 300-dən yuxarı mahnı var. Bu mahnının minusunu qoymuşam. Mən bütün yolu canlı oxuya gəlmişəm. Mən hardan bilirdim ki mən bu gün bu mahnı oxuyacağam burada. Qəribədir. Çox qəribədir. Bu bir bəlkə də enerjidir, biz evrənə ötürdük, o da siz onu aldınız oradan. Allahım, 1 milyon dolar pul istəyirəm. Onu biz deməliyik ki, sizə gəlsin, belə olmayacaq. Niyə ki? Biz otaqda oturup olur. Sizə 1 milyon deməliyik ki, mən sizə tapmışam, gəlsin. Mən tapmışam, mən bilmişəm nə olacaq. Siz İnşallah yox. Bir 20 ildə bu mahnının çörəyini yersin. Alqışlar. Həlləvam. Və indi, dostlar, oyunlarıma tez-tez keçirəm. Deməli, bağladın da onu. Yo, indi olacaq, narahat olmayın. İndi bizim qapımız bura gəlinə qədər çox maraqlı bir dənə orada monitorda hazırlayın. İlhamə xanım, bilirsiniz ki, daha yaxşı bilir. Artıq neçə ildir siz bu proqramdasınız, həkimlərlə bağlı. İndi mən sizə müğənnilərin şəkillərini, görüntülərini təqdim edəcəm monitorda. Siz deyəcəksiniz, o müğənnilər, o məşhurlar, o sənətkarlar hansı hissələrinə dolğumu, botoksumu, qaş dəyişməmi, dodaq şişirtməmi, bu kimi əməliyyatlar edib. Necə mən baxan kimi bilirəm, o bilmir, o hamıdan yaxşı onu bilir. Onu bilə bilərsən sən. Biraz öncə verdiyi sualda niyə demədin İlhamə kardiocərrah deyil, niyə verirsən o sualı? Gənlər xəm olar başlayaq oyunumuzu. Sən özün deyəydin. Zəhmət olmasa bir-bir şəkillər monitora gəlsin. Dostlar, bir də belə şərait yaradaq, görsün monitoru. Aha, bax birinci Faik Ağayev. İndi burada insanların şəxsi həyatına... Şəxsi həyat deyil, siz deyin. Var mı, yoxdur? Bəzən anonimlik... Var, yoxdur. Var, yoxdur. Var, özü də çox gözəl. Əməliyyat var, harada var? Çox gözəl. Nə var? Hamı görür də. Hamı nə görür, biz bilmirik. Faik mənim salamlayıram buradan. Bilirsiniz necədir? Biraz... Əslində köhnə kadrlara baxanda... Müqayisəli şəkil qoysaydınız daha yaxşı olardı. Burunda var, qaş, göz ətrafı, prosedurlar var. Aha, çox gözəl. Dəyişək növbəti. Çox da gözəldir. Çox da yaraşıb. Ödündə daş var. Günay. Aha. Ödünü görə bilmədim baxışda. Günay hanım. Var. Nə var? Burun var, dodaqda korreksiya var. Burun var. Kosmetik. Olmayan yerlərdir. Prosedurlar çoxdur. Yəni, prosedur eləməyən içi mən qarşıq yoxdur ki. Aha, növbəti. Çox da gözəldir. Manaf ağayı. Yox, Manaf müəllim. Heç nə yoxdur. Original. Original. Yəni, mən elə görürəm. Bilmək, bəlkə var səhv deyirəm. Mən ardım bilim, mən başım çıxmır. Məncə yoxdur. Heç nə yoxdur. Növbəti. Nadir Qafarzadə, saqqalı var, saçı var. Var, burunda var. Aha. Dodaqda. Dodaqda nədir? Var, prosedurlar özündə var, Nadir mən var. Dəyişin, tez dəyişin görün. Rəqsanə İsmailova. Var, 100% var. Nə var? Burada Photoshop da var da, heç özünə oxşamıraq orada. Burnunda var, dodağında. Aha, var. Növbəti. Bilirsiniz necədir? Bu. Rihanna. Bəli, Rihanna. Rihanna'nın əməliyyat keçirib-keçirməməyə mübahisəli bir şeydir. Çünki burnunda, biz sizcə, bax, bu düz deyir Elnarə. Biz bəzən şəkil çəkdirəndə onu şopluyuruq. Orada biraz kiçilir üz cizgiləri. Amma xanımın əməliyyat keçirməyi, bilirsiniz necə, var, burun əməliyyatı edirsən, konkret bilinir ki, bu plastik əməliyyatı... Yoxdur. Hələ ki, Rihanna və Manaf Ağayevdə heç şey yoxdur. Sən bilirdin ki, məsəl üçün mənim burnum əməliyyatdır. İmkan verir. Aygün xanım Kazımova. Var müdaxiləsi? Hə, Rihanna da var idi. Rihanna da var. Ata tərəfin qollarını axşır. Bəzi insanlar məşhur olsa da elə müdaxilə edirlər ki, funksional olur. Yəni, o şablon burunlara bənzəmir, şablon qaşlara bənzəmir, funksional, yəni hərəkətdə olur. Mən onu çox sevirəm. Ona hər əməliyyat yaraşır. Hər əməliyyat yaraşır. Ayıqansı hər əməliyyat yaraşır. Növbəti. Tom Cruise-da nə var? Bax, funksional burun dediyim Tom Cruise-da var. Öz burnudur.
funksional yox müdaxiləsi var. Əvvəlki foto şəklin ver baxaq da Tom Cruise-un aşığı. Bunu görməmişdin sən necə bilə? Tom Cruise mən beləyəm də. Mən bir gün də danışdım dedi Elcan dedi. Kimisə can deyir heç nə. Təşəkkür edirəm. İndi o manjet deyirdiniz ha. Sabah bax budur manjet. Görəcəksiniz. Manjet demişkən böyük manjet indi bizim qapımız gəlir. Böyük bir qapımızı gətirirlər. Alqışlarla bu qapımızı meydana. Qulqula, dur gedək futbola. Tahir vursun topa, olsun gol. Gəl girək qulqula, dur gedək futbola. Tahir vursun topa, olsun gol. Gəl girək qulqula, dur gedək futbola. Bahir vursun topa, olsun gol. Gel girey gol gola, dur gedey futbola. Bahir vursun topa, olsun gol. Demeli. Millide 4 nömre Mahir'e yaraşırdı. Ama biz bu defa fərqli eləyəcəyik. 3 cəhddən, 3 cəhd edəcəyik, 3 cəhd. 3 cəhddən görək kim çox o dəliklərdən bu topu keçirəcək. Alqışlarla Mahir Şükürovu dəvət edirik meydanın mərkəzinə. Gəlin. Birinci siz başlayırsınız. O top bu tərəfə gəlməz. Yox, yox, narahat olmayın. O peşəkarlardır burada. Həkimlərin hamısı sağ burada qalır, hə, ha, buradan da, buradan. Bax, ora mərkəz xəttidir. Sən də varacaqsan. Kizindən sən sağ olun da, bağlamadım. Yox, indi bu dəfə biraz fərqli olacaq. Birinci, Mahir Şükürovun birinci cəhdinə baxırıq. Bu qədər dua elədi, keçmədi. İndi ikinci cəhdinə baxırıq. Abi, bu necə salam mən ona? Bu da üçüncü cəhd. Biraz arxaya qoy, ora deyil, buradır. Biraz arxaya qoy. Buradan. Ay Allah, üçüncüdə vursun da, heç olmaz. Ged otur bax. Dur gedək futbola, Elcan vursun topa, olsun gol. Gəl girək gol gola, dur gedək futbola, Elcan vursun topa, olsun gol. Bəlkə. Bir sən, bir sən. Bəlkə mikrofonla rahat eləyirdi sizi. Bir söndürmüsüz deyirsiniz ki oxu. Ona bərabər bir şeydir. Sizə aid olan oyunlarda xahiş edirəm. Yəni necə ora salla bilər? İndi baxın görün necə sallar. İndi. İndi. Ölərəm gülməkdən 3 dəfə mən də vura bilməyəm. Elə elə də olmalı idi. Amma yıxılsaydım nə qəşəng olardı. Keçən dəfə birincidən vurdum, indi gözləydi. Üzəri hamıya döndərdim, özümə döndərmədim. Yox. İndi... Bu girəcək. Yox. Bir dənə də vururam, bunu bilə-bilə vurmayacağım. Deməli... Mən bunu niyə vurmadım? Ayıb olar. Yox. Amma... Yox. Mahir, bir dənə də son şans verək bəlkə sənə. Son şans. Gəl. Mikrofon narahat edirsə çıxaraq onu. Yox. Narahat eləmir. Gelişim vaxtın bir saat uzada bilər. Mən indi dualarımı Mahir üçün eləyirəm. Ay Allah, qursun. Bir dənə də, hə? Hə, bir dənə. Ya Allah, bismillah. Gəl girey gol gola, dur gedey futbola, Bahir vursun topa, olsun gol. Gəl girey gol gola, dur gedey futbola, Bahir vursun topa, olsun gol. Axırıncı dəfə olsun, 11-də səs gəlməsin. Təbii ki, zarafat edir. Bahir, deməli, 3 şans verəndə adam arxain olur. Amma 1 şans olanda, hə? Razminka eləməmişdik ona görə. Razminka eləməmişdik. Razminka eləyəndən sonra razı oldum. Hə, bu Razminka idi. Birinci Razminka idi. 3 dənə Razminka idi. 3 dənə Razminka idi. Aha, bunu götürün zəhmət olmasa buradan. Bir də deyin, eşitmədim. Nə var dediniz?
Hə, zəhmət olmasa, hə, növbəti, hə, siz buradan gəlirsiniz, mən növbəti oyunu gətirəm sizin üçün. Zəhmət olmasa bu lövhəni təqdim edin. Deməli, burada nədir? Hə, bu qalsın. Deməli, burada nədir? Meyxanaçılardan ibarət bir yığma hazırlayacağıq. Bizim deyə milli yığma. Baş məşqçi Mahir Şükürov olsaydı, hansı meyxanaçını hansı mövqeydə oynadardı? Bax, burada gördüyünüz taktiki sxem 4-3-3 qalsın, Mahir, yoxsa dəyişək bunu. 4-3-3 qalsın, uduzallara birdən. Hə, gəl, gəl, zəhmət ol. Uduzmazlar bu sistemlə uduzmazlar. Atakış oynayırlar da. Hə, hücum oynayırlar. Hə, deyin. Hücuma meyli. İndi qapıda kim olsun, qapıda hansı meyxanaçı olsun? Öndə baxın. Oxşum. Qapıda. Qapıda. Aha. Qapı. Oxşum, qapıya şey qoyaq da. Kimi? Belə dilemmalar. Ağa Mirzəni. Ağa Mirzəni qoyuruq qapıya. Niyə qapıya qoyduq Ağa Mirzəni? Ağa Mirzəni də meyxana ustadırdan da o aqsaqqalda arxadan elə bir ki, qapçılar əsas rüqlovqa verir. Hə. Arxadan. Amma Şahrudun kimi dənə qabağa getməsin də. Getməyəcək də, onu tapşıracam ona. Sağ müdafiə öz yerinə kimi qoyursan? Sağ müdafiəyə qoyuram şeyim. Kimi? İntiqama. İntiqam, ehtiram qardaşlar. Bəli, bəli. İntiqam böyük olanıb da. Hə, ona görə ki, oynamışıq bir yerdə. Oynamışsınız. Sumqayıtda. Və sola? Sola da ehtiramı qoyum, nə də olmasa qardaşlıqda. Hələ ehtiram, hə. Gəlib ona yardım eləyək. Carlosdan, həm intiqamla. Gör, Mahirin həyatına baxıq, oradan Roberto Carlosdan intiqama qədər düşür. Halil Nizon yəni. Bəs bu mərkəzlərə kimi qoyaq müdafiəyə? Mahir Cürən, Mehdi Masallı, Örxan Gökmür, Rəhman Basılmaz. Rəhman Basılmaz. Rəhman Basılmaz. Ədə, bəlkə basılmayacaq, da oca arxada. Aha. Adına görə qurur. Bəs bura? O yanadın Namik Məna. Namik Məna. Onlar elə bir Sumqayıtlılar, bir-birini yaxşı başa düşəcəklər. Arxada elə bir ki... Yo, Rəhman Sumqayıt deyil. No, Namik Mənanı deyirəm. Hə, bu üçü bu müdafiədə. Bəli, bəli. Ha, əla. Bəs bu hissə, bura nə sayılır? Bu qara iş görür. Hə, qara işi görən o. Qara işi görən. Qara Qarayev oynayır burada, hə? Təhlan Noxanı, Rüfən Əsan. Görək, ora kimi qoyur? Ələkbər Yasamallı. Ələkbər Yasamallı. Niyə? Ələkbər qara iş görür orada. Ədə qarayıb ki, təmizlik işinə baxırdı orada. Hə, hücumu qarşısını alır. Hə. Aha. Bəs bu sağ yarım müdafiəçi, sol yarım müdafiəçi kim olacaq? Ömürdən gedir, biraz Orxan Lökbatan. Orxan Lökbatanı bura qoyaq. Orxan. Balayılı da sola. Balayılı da sola, niyə? Onlar ikisi bir-birini yaxşı başa düşürlər. Aha. Tandem yaxşıdır. Yaxşıdır. Hücumda bəs kimlərdir? Hücumda da qoyaq. Namik Qaraçulunu bura qoyaq, qabağa. Hə, Namik hücuma meyilli yarım müdafiəçi. Namik Qaraçxur. Deməli, komandada iki Namik var, ona görə bunların soyadları yazılacaq. Bəli. Birinin kürəyinə Mena yazılacaq, birinə Qaraçxur. Pərviz Bülbülə. Pərviz hücuma sola niyə? Elə bir ki, Orxanın yanındadır. Orxanın yanındadır, kömək edir. Bəs sağa? Sağa da ki, Xosrov. Xosrov, Maşdağalı. Həkim Samirə. Samirə. Yox, hep bir dənə hücumçu qaldı. Hə. Orada Ruslan. Oktay. Oktay Şamili. Ay, Oktay nə edəcək burada? Ya bizimkilər nə edir ki, Oktay? Bitdi. So, Mahir Şükürovun baş məşqçi olduğu meyxançılardan ibarət milli komandanı sizə təqdim edirəm. 12 nəfərlik komanda. Samirə xanımı da şey qoyaraq da, həkim qoyaraq. Samirə xanımı da həkim. Samir. Ehtiyatda. Deməli, oyuna girənləri gördünüz. Ehtiyatda qalanlara baxın. Vüqar Əbdülov, Mehman Əhmədli, Ruslan Müşfiqabad, Mirfərid Zirəli, Tərlan Novxanı, Rüfət Nasosna, Akşin Fatih, Cahan Keşt, Vasif Əzimov, Mahir Cürət, Mehdi Masallı, Pərviz Sabirabad. Bunlar hamısı ehtiyatda oturub gözlər. Hər an onlar orada. Hə, bunlar orada meyxana desinlər. Mahir bir rəydən alqışlayaq. Amma bu meyxanaçılardan ibarət idi də. İndi inşallah siz millinin baş məşqçisi olanda Berkli Fokusdan sonra alınar o. Nə olmur ki? Həyatda hər şey olar. Həyatda hər şey olar. Nə ola inşallah Mahiri qoyalar millinin baş məşqçisi gedib hər oyunlarına baxam.
İndi kameram mənə söz verir. Deyir, o bacımın oğlunu aparacağım şeyin 17-ci oyunda deyir, o əlindən tutub çıxardırlar uşağı. Aparacağım oraya onlarla tutsun çıxsın. Şey meydana çıxırlardı. O bilmirəm o nə hissdir. Mənim uşaq vaxtı belə adamım olmayıb. Amma onun mənim kimi dayısı var da indi gedəcəyəm. Mən indi sizə təşəkkür edirəm. Proqramımızın vaxtı imkan vermədi. Növbəti oyunlarımıza keçək və daha ətraflı söhbət edək. Təşəkkür edirəm ki, gəldiniz bizlə bu bir saatı. Narahat olma mənə görə. Hər gün buradasınız. Çox sağ olun Elnarə xanım. Nə vaxt çağırsan gəl. İnşallah biraz proqram vaxtı uzadaq. O mövzularda ətraflı geniş tərkibdə danışacağıq. Bugün doğrudan da vaxtımız o qədər qısa-qısa oldu ki, çox şeydən danışa. Mahir, çox təşəkkür edirəm sizə də. İnşallah yenə də sizlə görüşəcəyik hələ. Bu elə bizim üçün bir razminka idi da. Razminka. Biz hazırlaşdıq o maraqlı söhbətlərdən sonra. Elnarə xanım, çox sağ olun. Siz sağ olun. Həqiqətən çox sağ olun. Həqiqətən sizin istirahətiniz üçün hər şey eləmişik. Hətta fonda görürsüz akvaryum və balıqlar da var. Siz sağ olun. Və təşəkkür eləmək istəyirəm. Saçım belə gözəl forma alır. Hər gün üzüm gözəlləşir. Kim eləyir bunu? Bilirsiniz, Agil eləyir. Hani burada göstərin Agil. Vilardi studiyodan Agil hər gün gəlir. Bizim deyəndə mənim burada əziyyətimi çəkir, qonaqlarımızın əziyyətini çəkir. Bax, görürsünüz, özünə belə qəşəngdə logo düzəldi, burada telefon nömrəsində görürsünüz. Agil, çox sağ ol, əzim. Bax, proqram sonuna qədər də qalır burada. Hər an nəsə baş verə bilər, birdən kimsə tutar saçımdan mənə dartar nəsə eləyir. Ona görə burada qalır, təbii ki, zarafat edirəm. Geyimlərim Elatusdan gəlir, bilirsiniz. Şəhərin mərkəz küçələrinin birində artıq Elatusun 5 mərtəbəli binası var. Mərkəzi binası var. Şəxsən, əziz dostum, Emin Rızaev, çox təşəkkür edirəm. Hə, deyin, eşitmən, nəsə deyir? Aha, deməli, Ləzzət Kulinariyaya çox təşəkkürlərimizi bildiririk. Dünənki efirimiz üçün gözəl belə təamlar göndərmişlər. Bugün təşəkkürlərimizi bildiririk. Şəxsən, İradə xanım, çox sağ olun. Və həqiqətən dadlı təamların mərkəzi. Nə bir də deyin? Hə, minnətdaram hər birinizə, çox təşəkkür edirəm. İsmailə də yaxşı, çox sağ olun deyirəm. Və Elnarə xanımdan gözəl bir ifa olacaq sonda. Mən papağımı verin zəhmət olmasa. Və mən verilişi bugün belə bitirəcəm. X-Trio, çox təşəkkür edirəm sizə də əzizlərim. Var olun ki, buradasınız. Bugün siz dincəlin Elnarə xanımın ifasına qulaq asaq. Hə, necə məsləhət bilirsiniz? Hər gün yormuram sizi. Elnarə xanım. Sizi dəvət edirəm mərkəzə. Sağ olun, Elcanlıya baxırsınız. Hər gün belə pesimist nöqtə. Əsmər də gəlib buradadır. Əsmər, artıq gəlib çatmışsan, xoş gəlmişsən. Mahnımız hazırsa təqdim edin.